Tarixi daşdan oxuyanlar yaxşı bilir ki, qədim qəbirlər də keçmişdən az şey demir. Lerikin Cəngəmiran kəndindəki qədim qəbristanlığını gəzib çox şey öyrəndik. Sən demə, qəbirdə yatanın daşı onun rütbəsinə görə yonulurmuş. Hörmətli tamaşaçılar, Lerikdə Cəngəmiran kəndindəyik və bu çəmənlikdə, bu yaşıllıqda gəzməyimizin əslində bir məqsədi var. Müəllimlə də yolda rastlaşdıq, xahiş elədik ki, balam, bu kəndin sakini olaraq bizə köməklik göstərin. Eşitdik ki, burada elə bir qəbristanlıq var ki, Cəngəmiran kəndində, hətta rəvayətlərə görə, bəlkə biraz da daha çox olar, 2500 ildən çox tarixi var bu qəbristanlığın. Müəllim, sizi tanıyaq, tamaşaçılar da tanısın. Mən Cəngəmiran kənd sakini, Səmadov Əfrəddin. Əfrəddin müəllim. Əfrəddin müəllim. Əfrəddin müəllim, bu qəbristanlıq haqqında, belə deyək, dədədən, babadan, nənədən nə eşitmisiniz? Ata-babadan eşitdiyimizə görə bu çox köhnə qəbristanlıqdır. Bunun tarixi demək olar ki, ata-babalarımızın dediyinə görə məlum deyil bizlərə də. Amma hazırda indi görəcəyimiz qəbirlərdən, sandıq qəbirlərdən və yaxud da qoç heykəllərindən balad olarıq və bu barədə məlumatları biz sizə verəcəyik. Təxminən, inşallah. Gedək, bəxtiyarsan da müəllimin, Əfrəddin müəllimin göstərdiyi qəbirləri yaxşı cana çək. Həqiqətən, hörmətli tamaşaçılar, izlədikcə, gəzdikcə çox fərqli şeylərlə qarşılaşırıq biz. Burada da bir qəbir var, Əfrəddin müəllim. Bu nədir? Bu da sandıqdır. Bu da sandıq qəbirdir. Bu daha da açıq, daha da aydın görünür. Bunun quruluşu və bizim dinə, milli millətimizə xas olan formada qoyulan qəbirdir və üstünə qoyulan sandıqça, sandıq şəklində olan baş daşıdır, sinə daşıdır. Cənazə qoyulur yerə, üstündən də bu daş qoyulur. Bu daş qoyulur ki, yəni o bilmək olsun ki, hansı rütbəyə, hansı mənsəbə daxil olan insandır. Bax, burada da var o qızıl başların. Qızıl başlarının başlarıdır, baş daşlarıdır. Sonra o bura daha maraqlıdır. Hə, bu? O, gəlir, gəlir. Bax, burada izah edə bilərəm ki, bax, burada görürsünüz, 8 güşə şəkli bax, burada görükür, güşələrin şəkli. Bax, bunlar izah olunur. Bunlara mütəxəssislər lazımdır ki, bunları izah eləsin. Amma siz təbii ki, bələd deyilsiniz, nə deməkdir? Hə, o qədər də demək, bələd deyiləm, mən eşitdiklərimi deyirəm, amma bunu bələd, bunu araşdırmaq üçün mütəxəssis lazımdır. Yüksək səviyyəli mütəxəssislər lazımdır. Bax, qoç qəbri. Yəni, bu baş daşıdır da yəqin ki, bu qoç düzəldilən bu qəbir daşları. Bunlar da baş daşlarıdır. Bunlar da onu izah edir ki, məsələn, burada rütbələr görükmür. Bu qoçun üstündə, hər hansı başqa qoçlara biz baxarıq, üstündə düğünlər göstərilir. Və o düğünlər izah olunur onların rütbələri ilə. Amma burada məsələn, ola bilsin ki, bu sıravi indi adam olduğuna görə heç bir şəkil də yoxdur üstündə. Şəkilsizdir, şəkilsizdir. Görsən, Bəxtiyar, bax, şəkil yoxdur. Biraz sonra göstərəcək sizə, hörmətli tamaşaçılar. Burada bu qoçun üstündə qoza kimi belə çıxıntılar var. Burada da şəkillər var. Amma bu şəkilsiz və çıxıntısızdır. Bəxtiyar, gəl o ağacın dibindəkinə bax. Qızılbaşlar dövrünə aid, hörmətli tamaşaçılar, yenə bir baş daşıdır. Yəni, bu seçilir. Qızılbaşlar dövrünə aid baş daşı tamamilə seçilir. Çünki papaq formasında olur, baş formasında olur. Bax, görürsünüz. Bunda da var. 1, 2, 3, 4, 5, 6. 6 güşəlidir bu. 6 güşəlidir. Özdə papağında olan naxışlardan bilmək olur. Papağında olan naxışlarına yaxşı fikir verin. Və bunlardan bilmək olur ki, bu hansı dövrə aiddir. Və bu qırmızı papaqlar. Və sonra mən xahiş edərdim Səbəy mənim sizdən. Demək, lap bu qəbristanlığın qədimi olduğunu sübut etmək üçün gör evləri deyiblər. O gör evləri o yamalardır. O çuxur. Bəxtiyar, bax, o çuxurlar. Göstərə bilirsəm o geniş çuxura bax. Bəli, bəli. Lap demək qədimdə gör evlərinə meyitləri gətirib bir yerdə yığırlar. Onları dağılmamaq üçün. Hətta onda qalan divar izləri də göstərə bilərəm. Gəlin.
Allah her yer bura maşallah. O buradan divardır. Sabırmayın. Sertti de bura. O gör evinin sertidir. Gör evinin sertti. Bu demek olar ki bütün etrafı bu. Yaxşı. Efrettin müəllim. Gör evi dediniz. Yani ümumi bura bastırılıb. Ümumi gör evi. Gör evi deyilir bunu. Qadimde demek qurt, quş, meyitleri dağıtmasın diye. Bu saddar çektir. Yani bu bunlardır. Görükür. Bu saddın içine demek kentte olan meyitleri getirip oraya yığırlar. Yani qurt, quş bunları dağıtmasın. O dövrde mühitler, o dövre ait demek belə olur. Ona göre de bunun qadimliği onun bundan bilinir. Yaxşı. Cengemiran var ha, Cengemiran kendi. Cengemiran kendi mi? Ümumiyyətlə soruşuram həmişə adların mənasını. Nə deməkdir? Cengemiran bu demək daimi müharibə. Ceng sözü müharibə deməkdir. Daimi burada vuruşmalar, müharibələr olur. Bəlkə o vuruşmalarda ölən adamlardır bunlar. Onlardan da ola bilər. Ona görə ola bilər mi təxmini? Ona təxmini deyən yerdə elə ata babalarımızın dediyinə görə ona görə də burada çox sərdabaların üstündə qılınc, qayçı, qalxan və ilax rütbələr və onlar qeyd olunub. Hörmətli tamaşaçılar görürsüz bax bu tamamilə qoç başıdır, buynuzlardır belə. Amma qırılmış formadadır. Bu yenə baş daşıdır. Bu hardansa gəlib belə bura qoyublar. Təbii ki bu başqa bir yerdən gəlmədi. Bu da tam yəni balaca bir qoç formasındadır. Amma bunun da üstündə qılınc var. Bəxtiyar görürsənmi? Qılınc formaları. Mən sizə göstərim. Ayağımı belə qoyum. Bax bu qılıncdır bu. Sonra o biri qoçun içində təmiz görünür hər şey. Onu izah ilə bir deyə bilərik. Bunları burada həm rütbəsi, həm vəzifəsi, həm demək burada döyüşkən kənd olduğuna görə, burada Cəngəmiran adına uyğun və bu qoçun üstündə çəkilişlərə baxıb bu aydın görükür. Baxın, burada çıxıntılar var. 1, 2, 3, 4, 5, bu da 6. Nə deməkmiş bu 6? Onun rütbəsindən aiddir. Məsələn, əvvəllər olub. Həm də yekə qoçdur. 10 başılar olub, 100 başılar olub, 1000 başılar olub. Bax o 10 başı, 1000 başı, 100 başıların göstərmə işarələri bax bunlardır. Və onun döyüşkən, sərkərdə olduğunu üstündə olan şəkillərdən izah eləmək olar. Göstərin də bu şəkilləri, bəxtiyar da baxsın. Qılınc şəkili ayrıca çəkilib. Bu ox şəkilidir. Va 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 bu da bu da. Bu ox şəkilidir. Bu qılınc şəkilidir. Bu bıçaq şəkilidir. Sonra burada qalxan şəkili görürük. Qalxanın üstündə də işarələr həmçin o biri daşlarda olduğu kimi 8 güşə və 6 güşələr olur. Bəli, bəli, bəli. Mənası var. Onun üstündə də haman şəkillər demək burada rəks olunur. Rəks olunur. Yaxşı. Bəli. Bu Əfrəddin müəllim, sizə bir sual verəcəm. Əslində, yeri olmasa da, yeri olmasa da, bu sualın yeri var. Qəbristanlıqda gəzirik. Çox qədim bir qəbristanlıqdır. Həqiqətən, çox qədim bir qəbristanlıqdır. Hörmətli tamaşaçılar da izləyirlər, görürlər ki, bu daşlar ta hardasa, səhv eləmirəm, 6-cı, 7-ci əsrlərə dayanır bu qoç daşlarından hazırlanan baş daşlarıdır. Mütəxəssislər hər halda yaxşı bilərdir. Sağ olun. Bir sualım var. Lerik cəmaatı çox yaşayır, uzun ömürlüklə məşhurdurlar. Bəli. Düzdür mü? Düzdür. Ay, sağ olun. Sizcə bu insanlar nə yiyib, nə içirlər ki, bu qədər yaş yaşayırlar? Bu yaşın yaşamaları, sirləri çoxdur. Bu sirləri demək olar ki, biz tam bilməsək də, bunun birinci sirrini mən bunu deyə bilərəm ki, özümüz əkib, özümüz becəririk və təmiz məhsulla qidalanırıq. Dağ havası, təmiz hava demək olar ki, qidalanırıq və bununla da demək uzun... Bakıda tapmadığımız havada bu. Bakıda tapmadığımız havada. Çünki burada demək olar ki, dəniz səviyyəsindən 1500 metrdən yuxarıdır. Ona görə də təmiz havadır. Və özümüzün yetişdirdiyimiz məhsullardan qidalandığımıza görə demək olar ki, biz özümüz yaşayırız. Paket heç nə qəbul eləmirsiniz? Xeyr. Paket qida. Paket qidaları, valla mən paketi səndən içdim. Allah sağlasın. Həqiqətə, hörmətli tamaşaçılar, Cəngəmiran kəndindəyik, Lerikdə.
Əslində bunu yerini dəyişmək lazımdır. Lerikdə Cəngəmiran kəndində. Düzdür, məkan çox qədim bir qəbristanlıq olsa da Əfrəddin müəllimlə söhbət elədik və sualımızı verdi. Həqiqətən də çox gülməli bir cavab verdi ki, valla Aysa bu, hey, paket qidanı mən səndən eşidirəm. Elə uşaqlıqdandır, mən nə görmüşəm bu torpaqda görmüşəm. Amma hələ ki, sualım var, davam eləyir. Lerikdəyik,